Mən Xəlilov Həbib Hüseynoğlu. Xəlilov Həbib 61-ci Hüseynoğlu. ildənəm. Ha, 61-ci ildənəm. Buyur. 63 yaşın içindəyəm. Problemi uzun deyin, zəhmət olmasa. Mənim işıqlarımı gəlib 10 gündür kesib qoyublar yerə. 3800-də mənim üçün iştirak yazıblar cərimə. Cərimə yazıblar 3800 manat. Niyə? Bəli. Kim kəsib, niyə kəsib, hansı səbəbə kəsib? Bir 10 il bundan qabaq böyük oğlu məşgəllikdə olanda onlar mənə çək götürdülər, verdilər ki, şoçu qoyam da ki, sənin bir belə borcun var, 3662 manat borcun var. Mən də o vaxtı götürdüm Mehriban xanıma yazdım, vitse prezidentə. Ki, mənə belə bir cərimə eləyiblər, uşaq əsgər, mən mümkün eləyə bilmirəm bu pulu ödəməyə. Onlar cavab aldılar, bilmirəm nə yazmışdılar, yani nə yazmamışdılar, onu dondurdular. Ya təxminən 2012-13-cü illərdən gedir də söhbət. Ha, 11-12 bu illərdən gedir. Niyə cərmələmişlər sizi? Deyirdilər ki, zərmələmişlər sizi. Ah, dər pullarını alır. Necə? Səs get. Alo. Sizin səsiniz getdi. Açdırsınız məni. Sizin səsiniz getdi. Açdırsınız indi məni. Alo. Bəli. Açdırsınız. İnternetiniz getdi. Alo. Mən də sizi görürəm, amma səsiniz tutulur deyən eşidə bilmirəm. Mən sizi görürəm. Siz deməli, vətəndaş dursuna da yaxsı, danışmayın, mən özüm danışım siz nəvazdan. Deməli, söhbət nədən gedir? 10 il bundan qabaq, evində sağqacı olmayıb, Azər Işıqın nümayəndələri gəliblər. Sağqac qoymaq adı ilə, deməli, bunu qeydiyyata götürüblər. Və deyiblər ki, sağqacın olmadığından sənə 3800 manat cərmə yazırıq. Bunu cərməliklər 3800 manat, ondan sonra sağqac qoyublar. Üstündən deməli, üstün 3260 manat, 3000 nə qədər, nə isə 3000-dən yuxarı pul yazıblar, cərmə yazıblar ki, bəs sən bugünə qədər 3600 manat, fərq eləməz orada, rəqəm önəmi yox, sizin internetiniz tutmur, ona görə də siz danışmayın, icazə verir, mən danışım özüm. Deməli, 3600 manat cərmə yazırlar, ondan sonra vətəndaş sual eləyir ki, qardaş, niyə bu cərməni mənə yazır, deyirlər ki, çünki bugünə qədər sənin sağqacın olmayıb. Vətəndaş deyir ki, yaxsın, mənim sağqacım olmayıb, amma axı işıq idarəsinin əməkdaşları gəliblər, hər ay məndən işıq pulu alıblar. Deyirlər ki, yox, bu cərməni yazacaq sənin üstüma, yavaş-yavaş ödəyəsən. Nəyəsə, kişi götürür, oğul da əskərlikdə, kişi götürür, müraciət edir Edər Əliyev fonduna, prezident aparatına, ora-bura səs-küy salandan sonra bu məsələni bağlayırlar. İndi 10 gün bundan qabaq, Azər Işığın nümayəndələri yenidən yaxınlaşıblar. Gəliblər ki, bəs sənin 3800-də yaxın borcun var. Kişi deyib ki, haradan oldu 3800-ü? Deyib ki, bəs 3600 manat o 2011-2012-ci illərdə olan borcun. Bir də yeni borcların, yəni indi hal-hazırda yaranan 150 neçə manatda indiki borcun. Kişi deyir ki, yaxşı, mənim əcəb borcum varsa, əlimdə çək var. Bu çəklərlə siz mənə çək verirsiniz, mən də aparıb həmin çəklə pulu ödəyirəm. Mən xarş edirəm, Azər Işıqın rəhbərliyini şəkilini qoymaq lazımdır. Kişinin görsəm burada. 10 günü vətəndaş qaranlıqda qalıb, dostlar. İndi deyirlər ki, bəs kişi deyir ki, yaxşı, qardaş, mənim əlimdə çəklər var, ödədiyim çəklər var. Bu çəklərdə göstərilən kodlar var, kodlara da ödədiyim pullar var və orada rəqəmlər var. Nə qədər ödəməliyəm? Bunu hamısını ödəmişəm. Bu 150 manat borç necə yarandı birdən-bir ortalığa çıxdı? İndi məlli olur ki, İşıq İdarəsinin əməkdaşları, deməli, qəsdən sağqasda olan göstəricini az yazmaqla vətəndaşları yavaş-yavaş yühlüyürlər. Və 5-6 aydan sonra, bir müddət keçəndən sonra gəlirlər, vətəndaşa deyirlər ki, sənin 150 manat, 200 manat nə qədər borcun var. Vətəndaş da səs-küy salır ki, qardaş, mənim borcum yoxdur, vayaq da indi kim qorxmur, mübarizə apar. Kim də ehtiyat edir, deyir ki, gəl razılaşaq,
Bunu sil. Ve işıq idarəsinin işte bu hansı rayonun işıq idarəsidir? Hansı? Xəzər rayon işıq idarəsi. Deməli nə edirlər? Vətəndaşlarla ondan sonra anlaşırlar, razılığa gəlirlər. Müəyyən məbləğ ödənəndən sonra güya həmin borc silinir. Bundan da məsələnin başı bağlanır. Kişi deməli Xəlilov Həbib Hüseynoğlu həmin pulu ödəmədiyinə görə, onların istədiyi məbləğ vermədiyinə görə indi bunun üzərinə əlavə 3600 manat 10 il bundan qabaq, 12 il bundan qabaq olan borcu da yazdılar. Baxmayaraq ki, o borclar çoxdan silinib gedibdi. Yəni o borc faktiki olaraq bu gün yoxdur. Çünki Azərişığa, Azərqaza, Azərsuya bütün bunların debitor borçlarının hamısını prezident bağışlayıbdır. 2009-cu ildə məmləni amnistiyada olubdur. Çox maraqlıdır ki, deməli Xəlilov Həbib kişinin dediyindən anlaşılan budur ki, Azərişıq, yəni Xəzər rayon işıq idarəsinin əməkdaşları ya ciblərinə pul qazanmaq məqsədi ilə eləyirlər və yaxud da o rus demişən Levi satdıqları işığın pulun vətəndaşların belindən çıxardırlar. Yəni bunların belindən çıxır. Mən indi buradan müraciət edirəm Azərişıq rəhbərliyinə. Xahiş edirəm kişinin telefonunu orada biz verək. Kişinin əlaqə saxlasın, nə deyilmir? Onu verə biləsəm orada? Sizin telefonu verə... Ekrana verə bilərik sizin telefonu. Telefon sizin öz telefonunuzdursa, mən onu ekrana verə bilərəm, yoxsa yox? ...21. əsrin internetinə baxın, Adil müəllim. Budur, bu Azərbaycan bu gündədir. Bu vəziyyətdə, bax biz. Sonra deyilə Azərsel işləyir, Nar işləyir, Baksel işləyir. Bunların gördüyü iş budur da, qardaş. Bundan artıq yoxdur ki. Nur, yaz ona verdiyin telefonları. Telefonunuzu deyin özünüz. Siz görüntünü bağlayın, telefonunuzu deyin. Siz görüntünü bağlayın, telefonunuzu deyin. Nol 77 314 Ela Elnur 95 21 Yaxşı. Oldu. Təşəkkür edirəm sizə.